her güne iner yine. Gediklerden gediklere hücum çeker bir ordu ter. Her anda bir sır olar. Hücum çeker bir ordu ter. Her anda bir sır olar. Dağdan daşa hükmeyler küleklere esir olar. Dağdan daşa hükmeyler küleklere esir olar. Kala duyulan keleri birbirine katar duman. Kala duyulan keleri birbirine katar duman. Keder birbirine katar duman. Dağdan daşa hükmeyler küleklere esir olar. Kala duyulan keder birbirine katar duman. Kala duyulan keder birbirine katar duman. Azərbaycanın və Dağıstanın xalq artisti Zahar Rzayev. Bugün bizim qonağımızdır. Öz oğlu və Azərbaycanı sözün əsl mənasında ölkədən xaricdə də belə layiqincə, gözəl formada, samballı, savadlı formada təqdim edən, təbliğ edən oğlu Azər Rzazadə ilə birlikdə. Bugün bizim qonağımızdır. Hər kəsə xoş gəldik. Azər Rzadə. Necə? Azər Rzadə. Azər Rzazadə. Zadə. Azər Zadə. Bəli. Aha, laf gözəl. Var olun, xoş gördük, xoş gəlmişsiniz. Xoş gördük sizlərə. Və sizi görmək, Zahar müəllim, çox xoşdur həqiqətən də. Və hər an, hər dəqiqə sizin səsinizi eşitmək, sizin ifalarınızı, sizin o təqdimatınızı, o səsinizə məxsus olan bu səs də təkrar olunmazdı. Nə qədər Azərin də gözəl səsi olsa da, amma bu səs təkrar olunmazdı. Və bir başqa səsdir. Həm klassikanı, həm retro aləmi, nostalji hissləri, bütün hamısını özündə cəmləşdirən bir başqa aləmin səsidir bu. Sağ ol, minnətdaram. Dəvətinizə görə çox sağ olunuz. Tamaşaçıları salamlayıram. Bizi seyr edən bütün azərbaycanlıları böyük sevgi, məhəbbətlə hər zaman yad edirik. Hər zaman arzu edirəm ki, millətimiz, xalqımız keyfiyyətli musiqinin ahatəsində olsunlar. Mən də bugün oğlum, evladım Azərlə dəvət üçün çox sağ oluruz. Əlbəttə ki, qürur verici anlardır mənim üçün də. Mən də çox özümü xoşal hiss edirəm. Əlbəttə ki, insan müəyyən yaşdan sonra öz gördüyü işlərin, necə deyərlər, arxaya dönüb baxanda, onu sevincin görəndə, onu sevincin yaşayanda, əlbəttə doğrudan insan qürurlanır, mətinləşir, necə deyim, sağlamlaşır. Ona görə mən bütün Azərbaycan xalqını təbrik edirəm ki, bizdə ümumiyyətlə Azərbaycanda mədəniyyət yüksək səviyyədə hər zaman yüksəlib, hər zaman yüksəlişdə olub. Bugün də xoş bizlərə ki, Azər kimi də gözəl bizim bir evladımız Azərbaycanı xaricdə, Avropada təmsil edir, Rusiyada təmsil edir. Artıq elə Azər deyəndə, afişalarda oxuyanda artıq Azərbaycan hər kəsin gözünün qarşısında canlanır. Buna görə də mən Tanrıma, Allahıma minnətdaram ki, elə nə yaxşı ki, adı Azərdir. Və qalan sualları verin Azərə. Məni çox yox, Azəri çox danışdırın, xarşı edirəm. Baş üstə.
Bir daha hoş gördük ve bir atanın evladını tərifləməsi, evladı haqqında xoş sözler demesi doğrudan da çok hoştu ve güzel de izlenilir. Atanızın dilinden yəqin ki tənqidlər de eşitmişsiniz. Tabii ki. Bəs bunlar necə təsir göstərib? Yəni sizi küstürməyib, incimemisiniz mi? O insanın xarakterindən asılıdır. Bir insan əgər inkişaf eləmək istəyirsə, təbii ki tənqidə, hər tənqidə yox, təbii ki indi atamdan da əlavə atam yəni bir sözün əsl mənasında sənətkardır. Təbii ki bu normal bir yəqin ki o da mənə yaxşılıq arzu eləyir. Yəni o tənqidləri mən ancaq özümə yəni çalışmışam ki real baxım o tənqidlərə və belə deyək ona görə də belə deyim bəhrəsin görmüşəm. Bizim verilişdə bir dəfə də qonaq olmuşduz və sizinlə belə deyək daha yaxından tanış olmuşuq, amma istərdik ki sizin etdiyiniz yeniliklər haqqında, edəcəyiniz yeniliklər haqqında bu dəfə danışaq. Mən bildiyim bir çox nüanslar var, amma istəyirəm ki onların hər birini sözünüz danışasınız. Mən yəni çox yəni dünən yox sırağa gün gəlmişəm Bakıya. Mən Moskvadaydım. Bolşoy teatrda orada Tosko operasının premyerası idi. Böyük teatrda? Bəli, bəli, böyük teatrda, Bolşoy teatrda. Və belə deyək, o premyeranı ifa elədim. Hal-hazırda buradayam. Bu yaxınlarda yenidən İtaliya qayıdacağam. Yeni belə deyək, tamaşalar var orada, yeni quruluşlar var. Hal-hazırda onu onlara hazırlaşıram. Gələcək planlarınızdan istədiyi danışasınız. Nələr üzərində işləyirsiniz? Nəyin üstündə çalışırsınız? Hal-hazırda mən Aida operası bari operasını hazırlayıram. Belə deyək, repertuarım daha çox Giuseppe Verdi'nin yazdığı operalardır. Və bunları hal-hazırda çalışıram. Belə. Pandemiyanın belə qaymaq vaxtında, başlayan vaxtında İtaliyadan gəldiniz və bu yaxınlarda Moskvada da olmuşsunuz. Bəli. Ölkədən kənarda pandemiya şəraiti, pandemiya dövrü necə yaşanır və gördüklərinizdən? Yəni bu opera sahəsinə, opera sənətinə necə təsir göstərir? Təbii ki, çox teatrlar bağlıdır, təəssüf ki. Bu biraz ümumi bütün dünya mədəniyyətinə biraz belə deyə zərbə yetirir. Çünki teatr hər bir zaman aktualdır. Teatr yəni çünki çox zamanlar çox vaxt onlayn şəkildə gedir tamaşalar və yaxud konsertlər, amma məncə yəni adi vətəndaşlar, insanlar həmişə yəni teatr çox aktualdır. İnsanlar teatra gedir, bir anlıq hər şeydən uzaqlaşır. Yəqin ki, çox ümidliyirəm ki, bu yaxınlarda bu problem aradan qalxar və insanlar yenidən teatra gələrlər, yenidən mədəniyyəti, orkestri, canlı səsi, aktorları həyatda görərlər. Söhbətimiz yenə də davam edəcək. Mən bizim dostlarımızdan məlumat vermək istəyirəm. Verişimizin baş sponsoru süfrələrin şahı olan düylərdir və bu düy də muhabbət düyləridir. Yeməklərinizdə axtardığınız ləzzəti muhabbət basmatı düyləri ilə kəşf edin. Bişəndə ətri, nuş edəndə ləzzəti ilə sizi valeh edəcək muhabbət düyləri, dadı ilə sizi bihuş edəcək. Muhabbət düyləri yeməkdə dən-dən qalır. Artımlıdır, doyumludur. Yeməklərinizdə axtardığınız ləzzəti muhabbət basmatı düyləri ilə də kəşf edin. Sevdikləriniz üçün ən dadlı pulavları muhabbətlə bişirin. Və təşəkkürlər verilişimizin xüsusi sponsor Contact Home-a. Smartfonu dəyişməyə fürsəti olmayanlar diqqətiniz bizdə olsun və Contact Home-da isti-isti təkliflər var. Smartfonları ilk ödənişsiz və faizsiz ala bilərsiniz. Bunun üçün buyurun Contact Home-a, Contact Us saytına daxil ola bilərsiniz və yaxud da Ulduz 6060-a zəng edin, ətraflı olaraq məlumatı əldə edin. Nur çörək təbiidir, nur çörək ləzzətlidir. Nur çörək yediyinizdə mədədə köp, ağırlıq olmaz. Aparat texnologiyasının ən böyük üstünlüklərindən biri də onun tərkibindəki şəkərlərin, zülalların və nişastanın parçalanmasıdır. Bu texnologiyadan istifadə etdiyi də təbii şəkildə insana lazım olan faydalı turşular, süt, sirkə, alma və digər turşular əmələ gəlir və bu turşuların hesabına da çörək mədədə tez həzm olunur. Turşular çörəyə xüsusi dad və aromat qatır. Çörəyin üzərində yağ qatının olmaması istehsal
prosesində yalnız undan istifadə edilməsidir. Zavodda gigiyenanın qorunması ilə bağlı xüsusi şöbə fəaliyyət göstərir. Bu da çörəyin istehsalının daşınmasına qədər olan gigiyenik prosesə nəzarət edir. Bizim ev mebel şəhəri Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində yerləşir. Qafqazın ən böyük mebel kompleksidir. Bizim ev mebel şəhəri 70-dən çox brend mağazasının özündə birləşdirən geniş avtodayanacaq sahəsinə malik çeşid çoxluğuna və fərqli qiymət strategiyasına görə bənzərsiz ticarət məkanıdır. Prostakvaşna xamasının dadlı təzə olmasının sirri isə çox sadədir. Hazırlanması üçün yalnız 2 maddədən istifadə olunur. Yüksək keyfiyyətli qaymaq və maya bütün xamalar təzədir. Mütləq soyuducuda saxlanılır və yararlılıq müddəti cəmi 40 gündür. Xama sevdiyiniz yeməklərin dadını yazda və payızda şorbalara, yayda təzə yerli tərəvəzlərlə salatlara əlavə edəcək. Bello'ya təşəkkürlər. Bello Yaşat Fondu ilə əməkdaşlığa start verib. Əməkdaşlıq şərtləri çərçivəsində satılan hər bir Bello məhsulunun bir hissəsi Yaşat Fonduna iadə olunur. Müştərilər Bello markasının istənilən məhsulunu əldə etməklə bu əməkdaşlığa öz dəstəyini verə bilərlər. Oynaq ağrılar, osteoxondroz, artrit kimi problemlərin həlli üçün isə Artex Plaster xüsusi olaraq yaradılmışdır. Artex Plaster avtomatik olaraq 43 dərəcədə isinmə ilə infraqırmızı və elektromaqnit təsirlərini aktivləşdirir. Nəticədə Artex birbaşa ağrılı nahiyyə 12 saat vasitəsilə ağrı kəsici təsir göstərir. Təşəkkürlər bütün dostlarımıza və bu günləri nə hazırlayıram? Balıq şorbası hazırlanır. Bu biraz fərqli üslubda olacaq, fərqli tərzdə olacaq. Bunun hazırlanması da, bunun içərisindəki ingredientlər də, ətir də, dad da bir başqa olacaq. Və bu balıq şorbasının hazırlanması üçün mən çupra balığından istifadə edirəm. Çupra balığının yalnız ətindən sümüklü hissəni, onurğa hissəsini çıxardırıq. Baş hissəsini də kəsdim, götürdüm, quyruq hissəsini də kəsib götürmüşük və yalnız ətini, filesini bir kənarda saxladım. Deməli, burada qovururuq yağın üzərində, yağın yağda baş soğanı, sonra balqar bibərini, zəncəfil əlavə etmişəm biraz ətrinə görə. Almanı, yaşıl turş almanı sürtkəcdən keçirdib əlavə eləyəcəm bura. Yer kökü doğrayacağam və bunları tam yaxşı qovurduqdan sonra bura salça əlavə edib salçanı su ilə bir bağlayacaq, əşən yüngül varı açacaq, onu yumuşalacaq. Daha sonra ədviyyatlardan sarı kök, dəfnə yarpağı, duz və istiotdan istifadə edərək bunların dadını daha da artıracaq, ətrini, təravətini də dəyişəcək. Kartofdan da xırda doğrayıb oraya əlavə edəcəm. Amma bir özəlliyi var ki, mən burada yumru düyüdən yox, bulqurdan istifadə edəcəm. Nişasta fərqinə görə təxminən oxşar olsa da, dad baxımından tamam fərqlidir və bu şorbaya bir başqa ləzzət qatacaq. Ona görə də mənə gəlir ki, siz də bunu yoxlasaz, çox gözəl olacaq. Çünki mən bir dəfə yoxlamışam, gözəl effekt görmüşəm və dadı da, tamı da, əti də bir başqa olur, bir başqa cür dəyişir. Ona görə də bir gün siz də yoxlayın, bulquru ilə hazırlayın və bambaşqa bir ləzzət gələcək ora. Zahir müəllim, illərin sənətkarı kimi, bax bu son il yarımda pandemiya dövrünün ağır günlərindən keçərək, bu ağır günləri keçmiş sahə, sənətiniz, bu incəsənətin bir aləmi, incəsənətin musiqi aləmi hansı fəsadlarla üzləşdi? Ona necə təsir göstərdi? Yaxşı mı təsir göstərdi? Yoxsa mənfi təsirləri çox oldu? Əlbəttə, bu pandemiya bütün dünyaya bayaq azar qeyd elədi. Yəni, yaradıcı insanların həyatında olduqca çətin izlər bıraxdı. Çünki səhnədə olan adam, efirdə olan adam, yəni canlı ünsiyyətdə olan insan əlbəttə ki, bu məqamlarda çox əzablı günlər keçirdi, həqiqi mənada. İndi bunu çoxları deyir, çoxları demir, amma bunu hamımız həyatımızda hiss elədik. Bir növ, bütün bəşəriyyət nigaran yaşadı, da hamımız nigaran yaşayırıq. Yəni, gündə gözümüzün qarşısında görürük hadisələri və yaxud vaxtsız dünyasını dəyişənləri, Allah hamısına rəhmət eləsin. Əlbəttə ki, sənət adamı yenə deyirəm, həyatım demək olar ki, 50% mədəniyyətdir. Mədəniyyətdir, musiqidir, klassikadır, rəssamlıqdır. Elə sənin bu dəqiqə çalışdığın bu sahə özü də bir böyük bir mədəniyyətdir. Olduqca insanlar nə qədər musiqiyə bağlıdırlarsa, musiqinin bir qolda bunlardır, həqiqin mənadır. Ona görə əlbəttə ki, Azərbaycanda da bu öz, yenə min şükür bizdə elədir ki, cəmaatımız, insanlarımız yəni bir-birinə, necə deyirlər, ünsiyyət qura bildilər, bir-birinin halına yandılar, bir-birinin yanında oldular, bir-birinə dəstək oldular. Bu mənada
Azərbaycanda bu şeyleri bir o kadar da necə deyim, belə çətin kabul eləmədik. Düzü çətinliklər oldu. Amma bununla beraber elbette bu birinci növbədə yenə deyirəm, yaradıcı insanlara təsir edir. İnsanın əhval ruhiyyəsinə təsir edir. Yəni bu oxumaq, musiqi idman kimi bir şeydir. Bunu hər gün eğer eləmərsənsə, artıq o sənə başqa-başqa işlər gətirir. Yəni o bədəndən o enerji çıxmalıdır. O musiqi ilə, planla, mənim indi filan qədər yaşım var. Məsələn, səhnəyə gələndə istər-istəməz özümü yığışdırıram, məsuliyyət hiss eləyirəm ki, mən efirə gedirəm, üstümə başıma əl gəzdirirəm ki, xalqa, millətə xoş görünəsən. Yəni, görüntü özü də bir mədəniyyətdir. Yəni, necə oldu efirə çıxmaq, hər yerimdə də olmur. Ona görə sənət adamları əlbəttə ki, bu sahədə çox əziyyətli oldular. Məsələn, İtaliya çox böyük bir ölkədir, klasik musiqinin vətənidir, beşiyidir. Yəni, Azər neçə illərdir, artıq 10 illərlə orada çalışır. Yəni, böyük sənətə, böyük işlərə imza atır. Bu, olduqca çox çətin və müqəddəs, şərəfli bir sənətdir. Və şükürlər olsun ki, Azər də onun öhdəsindən yüksək mənada gəlir, Azərbaycanı yüksək mənada tərənnüm edir. Birinci, öz sənətin tərənnüm edir. Yəni, olan imkanın yüksək mənada başqa xalqlara çatdırır. Bu da əlbəttə bir Azərbaycanlı kimi bizim hamımıza qürur verici anlardır. Xalqımız, millətimiz adına gözəl işlərə imza atır. Ona görə əlbəttə ki, gərək yaxşı sənətkarlarımızı qoruyaq, yaxşılardan müğayət olaq, ona diqqət yetirək və qalan sualların yenə nə varsa Azərlə bölüşün. Və hər bir çıxışınız ümumilikdə bizim üçün, Azərbaycan üçün qürurlandırıcıdır, qürur vericidir. Daha çox yaddaşınızda qalan, daha çox sizin özünüzü də, belə özünüzə bir ləzzət edən, özünüzə bir xoş gələn, hansı çıxışınız olub, harada olub? Elə bu yaxınlarda oldu, Bolşoy teatrda oldu, Moskvada. Tosk operasında Kavardosiyonu ifa eləyirdim. Belə deyək, artıq 11 ildir ki bu işlə məşğulam, vokalla məşğulam. Artıq, yəni, düzünü desəm, indi ancaq daha biraz, belə deyim, daha çox sevinirəm gördüyüm işə görə. Çünki bundan qabaq, təbii ki, hələ çox illər var qabaqda. Çünki əgər mən artıq desəm ki, mən bilirəm və yaxud mənə tez-tez deyirlər ki, siz La Scala-da ifa eləyirsiniz, və yaxud dünyanın çox teatrlarında, Tokyo'da, məsəl üçün, Moskvada, Rusiyada. Yəni, deyirlər ki, bu səhnələrə çıxmışsınız, artıq nəyəsə fəth eləmişsiniz. Ümumiyyətlə, mən belə düşünmürəm, bu mənim sevdiyim işdir. Ona görə də mən, belə deyə, son günlərimə kimi bu işindən çox böyük həzlə, yəni məşğul olacam, həz alaraq məşğul olacam. Və bu yaxınlarda, yəni Tosko operasını çox böyük uğurla ifa elədim. Ona görə də həqiqətən də mənim üçün xüsusi yadda qaldı mənim bu dəfəki çıxışım. Belə, sadəcə olaraq indi, yəni bu mənim üçün böyük stimuldur. İrəli, daha da irəli getmək, daha da üzərimdə işləmək. Belə. Daha doğrusu, köyrək addımların Azər nəhayət ki başladı atmağa. Əlbəttə bu bir ildə, il yarımda bu pandemiya nə qədər yəni bütün sənət adamlarını təsir etdiyi halda, əlbəttə bu Azərə də təsir elədi. Onu da deyim ki, yəni Moskvada, Tokiyada, İtaliyada, Avropanın başqa-başqa ölkələrində bu gənc yaşlarından, o böyük-böyük kollektivlə, ümumiyyətlə, klasik musiqi dünyanın, mən deyərdim, şah musiqisidir. Bütün bizim o yemək dilində deysək, əgər məclisdə məşə plov gözürüz yeri gedir, cürbəcür tamamlar gəlir, sonunda bir plov gözürsən. Yəni, o da musiqinin plovudur, klasika. Yəni, onu oxumaq çox çətindir, çox şərəflidir. Arasında bir dirijor durur, arxada bir 80 nəfərə qədər orkestr durur, xor durur. Burada həm oxuyursan, həm artistik var, həm qalx, düş, en. Ona görə də bu sənəti dünyada qiymətləndirirlər, sevirlər və bunu da sevənləri olduqca qeyri-adi insanlardır. Yəni, ziyalı zümrədir, ziyalı cəmaatdır, yəni həyatı tamamilə düzgün anlayan insanlardır. Bu əsərlər Tosko 200 il, 300 il bunların ömrü var. Bunlar günü-gündən təzələnir, yenilənir və
gurur verici an ondadır ki, məsələn, Rusiyadan, Rusiyadan Azəri dəvət edirlər ora. Və orada böyük bir kollektivlə, böyük bir sənətkarların içərisində əlbəttə baş rolda oynamaq nə qədər xoşdur, nə qədər nailiyyətdir. O da Azərə böyük bir stimul verir, Azəri biraz da mətnləşdirir, biraz da cəsarətləndirir ki, yəni mən böyük bir işin öhdəsindəyəm. Amma Azəri işləri əsas qabaqdadır inşallah. İnşallah. Bir ifa alacağıq və bu ifadan sonra da yenə də söhbətimiz davam edəcək, yenə də maraqlı söhbətimiz olacaq və ifa gəlsin. Gəlsin inşallah.
Sakralar sarmış dört bir yanımı, baktığım her yerde izin duruyor. Ben seni düşürmek istemesem de bana her şey seni hatırlıyor. Beraber yürüdük bu yollarda, beraber ıslandık yağan yağmurda. Şimdi söylediğim tüm şarkılarda bana her şey seni hatırlıyor. Kurbanım kendime, sen Allah benden incime, sen Allah.
Azərbaycan Respublikasının Dağıstanın xalq artisti Zaur Rzayev bugün bizim qonağımızdır. Öz oğlu Azər ilə birlikdə. Zaur bəyim, çox sağ olun gözəl ifaya görə. Sağ olun, var olun. Heç sizdə... Tayyip Süceddinovun musiqisidir, bizim böyük bəstəkarımız. Mənim dostum, ona da buradan sağ ol. Allah can sağlığı versin, salamlayırıq biz. Görürsünüz, musiqidə nə qədər mədəniyyət var. Musiqi özü deyir ki, elə bir ki, bəzəkli bir gəlin oxşaydı. Yəni, musiqinin bax, elə bir canı var. Musiqi var ki, qulaq asırsan, nə hala düşürsən, insanlıqdan çıxırsan. Amma bu musiqilər insanı yaşadır, bu musiqilər insanı səfərbər edir, bu musiqilər insanı insan edir. Ona İnsanın ürəyindəki məhəbbəti, məlahəti, mətinliyi, mətanəti, iradəni, elədir. Bunların hamısının artmasında yardımcı olur bu musiqilər. Bəli, bəli. Amma baxır o musiqini də kim ifa edir, kim onu təqdim edir? Zahir mənim, sizin ürəyiniz, sizin qəlbiniz elədir ki, həqiqətən mən bunu böyüklərimdən, atamdan, əmimdən eşitdiklərimə görə, çünki onlar da sizi yaxşı tanıyırlar, belə yaxın münasibətlərinə görə, sizdən ümumiyyətlə incimək, sizdən heç kəs heç vaxtı, inanmıram kimsə nə vaxtı incisin. Olur mu ümumiyyətlə kimsə incisin, kimisə qəlbinə dəyəsiz? Mən qətiyyən, hərdən Azər məndən incir. O da atasıyam da. Azər həmi mənim evladımdır, oğlumdur, həmi dostumdur, həmi qardaşımdır, həmi sirdaşımdır. Məsələn, elə şeylər var ki, mən onu heç vaxt heç kəsə deməmişəm heç bir yerdə, amma Azərə deyirəm. Azərlə yəni bizim özümüzün bir dostluğumuz var. Çünki Azər mənim təkrarımdır, böyük mənada. Mən həmişə deyirəm Azər, bax, mən atam məni Bakıya getirib 67-ci ildə, 14 yaşımda. Yəni, atam məni oxudub, təhsil verib, Mədəni Maarif Texnikovu, Asəf Zeynaldı, Musiqi Məktəbi və ya sonunda gedib konservatoriya, mən vokal qutarmışam. Onu da deyim ki, mən yeganə kişi müğənniyəm ki, xanəndəlikdən gedib vokal qutarmışam. Yəni, sonra ehtiyacım yox idi mənim. Məşhur idim, sevilirdim, tanınırdım. Gedib, yəni, vokal kursudur, vokal dərsi də qutardım, oxudum konservatoriyanı. Bir də Flora Kərimova. Həkimlikdən gəldi, o da vokal oxudu. İnsan vokal elə bir şeydir ki, səni səfərbər edir də. Əgər sənin buna danıların, gücün varsa, sən mütləq. Bax, o mənada Azər mənim təkrarımdır. Yəni, mən Bakıya gəldim, Azər isə mən dəmir yolçu oluyam. Atam sırf dəmir yolçu olub, amma Azər xalq artistinin oğludur. Ona görə Azər İtaliyaya getdi. Bax, görürsünüz necə həyat tamamlanır burada bir dəqiqədə içərisində. Ona görə mənim ürəyimin, demək, ən yüksək yeri, gözəl yeri Azərdədir. Ona görə də Azərin hələ işləri çox qabaqdadır. Azər günü-gündən müxtələşir, günü-gündən. Bu sənət bayaq özü gözəl dedir. Zahir, bir ata kimi ən yüksək pillə, ən çox belə görmək istədiyiniz Azəri hansı pillədə, hansı yerdə görmək istəyirsiniz ki, o sizin üçün ən gözəl yerdir və ürəyinizdən olacaq bir yerdir? Yetəri qədər bir pillədədir, ya, bir səviyyədədir, maşallah. Mən deyim də, atam yəqin ki, istəyər ki, mənim səsim həmişə səslənsin. Yəni, səslənən vəziyyətdə, yəni ki, məsuliyyətli yanaşmaq lazımdır. Təbii ki, həyatı da yaşamaq lazımdır. Çünki elə ifaçılar var ki, soyuq içmirlər, yemirlər. Təbii ki, elə də deyil mənim üçün. Məsəl üçün, sizin pişirdiyiniz hər bir yeməyi mən sevə-sevə yiyərəm. Və təbii ki, mənim üçün ən böyük arzu olar və əminəm ki, onu deyər. Mənim üçün ki, çünki hər zaman atamla biz zəngiləşəndə birinci sual odur, necəsən, səsin necədir? Yəni, Azərin səsi onun silahıdır, mənim də silahımdır. Hər zaman mən deyirəm ki, sən mənim silahımsan, əlimdə tutduğum, o lazım olan yerdə düşmənə qarşı olan sən mənim bir partlayıcımsan. Yəni, Azərin əlbəttə birinci səsdir. İndi Allah Teala bunu həmin səslə bərabər hər şeyi verir. Yəni, heç bir şey bunu əsirgəyməyir. Necə görkəmi varsa, o cürə də gözəl oxuyur. Amma bunun əsas oxumaqları qarşıdadır. Çünki Azər çox məsuliyyətlidir, olduqca. Bu səhər tezdən yuxudan durması, məsələn, bir dəqiqə geciksin, bu şey yoxdur, ata tez olub. O qədər nigarandır ki, bu. Yəni, mən onu bilirəm. Amma bütün bunlar məsuliyyətdən ilədir. Yəni, məsuliyyətdən bəli. Çox həssasdır, olduqca. Yəni, haqsızlığı qəbul eləmir, dostluğa çox mərddir. Yəni, məddahlıqdır, filandır, bu şeylərdir. Yəni, vətən ağızdan demək ilə vətən olmur. Vətən sevgisi burada olmalıdır, içərdə olmalıdır. Onu Azər öz səsi ilə, öz tərbiyəsi ilə, yəni, hər zaman bunu qeyd edir, deyir. Yəni, Azər bir mənim oğlum deyil, bütün Azərbaycanın evladıdır. Əgər
Bülbül, Rəşid Bey, Budovlu, Tüyər İmanov. Müslüm Maqamay olursa niyə arxasında Azər gəlməsin? Bəli, burada da var, hamısı çox gözəldir. Amma biz Avropada... Təbii ki, həyat davam edir. Bizim, belə deyək, torpağımız, bizim ölkəmiz çox, bizdə çox istedadlı insanlar var. Yəni ki, belə sənətkarlar, yəni ki, belə deyək, davamçılar olmalıdır və bu belədir, belədir ki, var. Bu torpaqda sənətkarlar olub, var, olacaqdır. Mütləq, mütləq. Çünki bu Azərbaycan torpağıdır. Çünki bu millət Türk millətidir, bəli, mərd millətdir. Dayanıqlı, dözümlü millətdir və heç zamanda heç kəsin qabağından qaçmaz millətdir. Var olsun bütün Türk xalqları. Dostlarımızdan məlumat vermək istəyirəm. Verişimizin baş sponsoru Muhabbət Düyüləridir. Muhabbət Düyüləridir. Yeməklərinizdə axtardığınız ləzzəti Muhabbət basmati düyüləri ilə kəşf edin. Bişəndə ətri, nuş edəndə ləzzəti ilə sizi valeh edəcək Muhabbət Düyüləri, dadı ilə sizi bihuş edəcək Muhabbət Düyüləri yeməkdə dəndən qalır, artımlıdır və doyumludur. Yeməklərinizdə axtardığınız ləzzəti Muhabbət basmati düyüləri ilə kəşf edin. Nur çörək, nur çörək təbiidir. Nur çörək aparat texnologiyası ilə hazırlanır. Yoğrulma üçün nəzərdə tutulmuş unun 70%-i öncədən 3 saat ərzində acıdılır ki, bu da öz növbəsində təbii vitamin və turşuların yaranmasına səbəb olur. Acıtma texnologiyası sayəsində mayadan 3 dəfə az istifadə olunur. Çörəyin daha dadlı və yumuşaq qalması üçün onu 4 saat 20 dəqiqə əmək sərf edilir. Aparat texnologiyası hesabına bişən çörək daxilindəki hərarət 99-100 dərəcəyə çatır. Bu isə deməkdir ki, çörək tam bişmiş olur. Çörəyin gigiyenik standartlara cavab verən kağız paketlərdə qablaşdırılması onun təravətli qalmasını təmin edir. Bizim ev mebel şəhəri Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində yerləşir. Burada yumuşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri əldə edə bilərsiniz. Alıcılara xidmət göstərən mağazalarda avantqard, klassik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Alıcılara xidmət göstərən mağazalarda avantqard, klassik, modern üslubda ən son dəbli mebelləri xüsusi endirimlə kampaniyalarla da əldə edə bilərsiniz. Bunun üçün isə buyurun bizim ev mebel şəhərinə. Prostakvaşnaya təşəkkürlər. Prostakvaşna xamasının dadlı, təzə olmasının sirri çox sadədir. Hazırlanması üçün yalnız 2 maddədən istifadə olunur. Yüksək keyfiyyətli qaymaq və maya bütün xamalar təzədir. Mütləq soyuducuda saxlanılır və saxlama müddəti cəmi 40 gündür. Bello-ya təşəkkürlər. Bello Yaşad Fondu ilə əməkdaşlığa start verib. Əməkdaşlıq şərtləri çərçivəsində satılan hər bir Bello məhsulunun bir hissəsi Yaşad Fonduna iadə olunur. Müştərilər Bello markasının istənilən məhsulunu əldə etməklə bu əməkdaşlığa da öz dəstəyini göstərə bilərlər. Oynaq ağrıları, osteoxondroz, artrit kimi problemlərin həlli üçün Artex Plaster xüsusi olaraq yaradılmışdır. Artex Plaster avtomatik olaraq 43 dərəcədə isinmə ilə infraqırmızı və elektromaqnit təsirlərini aktivləşdirir. Nəticədə Artex bir baş ağrılı nahiyə 12 saat fasiləsiz ağrı kəsici və iltihab əleyhinə təsir göstərib, qığırdağın dağılmasının qarşısını alır və bərpasına köməkdir. Şiddətli boğaz ağrıları boğazda qızartı, angina, faringit, tonzit kimi xəstəliklərin səbəbindən baş verir. Angilor spreyi bu infeksiyaların yaranmasının qarşısını alır və tez bir zamanda müalicə edir. Angilor spreyi antibakterial və antiseptik təsir göstərərək virusları məhv edir, iltihabı və ağrını tez bir zamanda aradan qaldırır. Apteklərdə angilor əvəzinə digər məhsullar da sizə təklif oluna bilər. Mütləq əczaçıdan rica edin ki, sizə üzərində Dr. Müller Pharma loqosu olan angilor spreyini versinlər. Yeməyim isə hazırdır. Nə hazırlamışam burada? Qəşən bir balıq şorbası hazırlamışam və bu balıq şorbasının hazırlanması üçün bir var uxa, bir var balıq şorbası ilə bir başqa cür yemək hazırlayırsam, bu tamam başqadır və bu şorbanın hazırlanması üçün yəni ancaq burada çufr olmalıdır deyə bir şey yoxdur. İstəyirsiniz forellə eləyin, istəyirsiniz kifalla kütümlə məsləhət görməyim, niyə görə? Tıxlarına görə, onun sümüyünə görə. Sümüksüz balıqlardan, ağ balıqlardan eləyə bilərsiniz. Deməli, necə hazırlamışam mən bunu? Soğandır, bibərdir, yer köküdür. Bunları qəşən-qəşən yağda qovurdum. Üzərinə zəncəfil də əlavə elədim. Təzə zəncəfildən istifadə etmişəm. Pomidor salçası qatdım. Pomidor salçası tam olaraq orada açılandan sonra, həll olandan sonra onun üzərinə əlavə etdi xırda doğranmış kartofu və balığın yalnız ətli hissələrindən istifadə etdim. Yəni, sümini hissəsini, onurqa hissəsini kəsib atırıq, baş hissəsidir, daha sonra onun quyruq hissəsidir. Bunları kəsib atırıq bir kənara və bu şorbanı qəşən hazırladıqdan sonra ora ədviyyat olaraq darçınını qata bilərsiniz. Amma mən bu darçından istifadə eləmədim. Sarıköktür, dəfnə yarpağıdır, duz istiyod, başqa heç nə. Çünki balıqda, əgər balıq yeməyində
dəfnə yarpağı varsa, ona başqa heç bir ədviyyatı qatmağa ehtiyac yoxdur. Çünki nə olursa olsun, dəfnə yarpağı onsuz da o biri məhsulların ətrini, iyini, qoxusunu tamamilə qaçırdacaq, dadını da qaçırdacaq. Özə bura yumru düyü yox, bulqur əlavə elədim. Bulqurla bir başqa ləzzət olur. Bulqurla tamam başqa bir ləzzət, tamam bir başqa dad gəlir buna. Və bugün qonaqlarımız da dəyərli, hörmətli insanlardır. Zaur Rzayev Respublikanın xalq artisti, öz oğlu Azərzadə ilə birlikdə bizim qonağımızdır. Və yeməkdən danışdıq. Yemək sizin üçün nədir? Sualı kimə verirsiniz, mənə yoxsa? Hər ikinizə. Azərə verir sualı. Yemək bilirsiniz, yeməyin özü də həqiqətən də bir sənətdir. Çünki siz bunu daha yaxşı bilirsiniz təbii ki. Çünki siz yeməyi pişirəndə yaradırsınız orada nəsə. Yəni, ona görə də bu da bir sənət, böyük bir sənətdir. Yeməklə aram yaxşıdır, düzdür, bir az arıqlamışam. Amma sevirəm. Ələ xüsus bizim mətbəx, təbii ki, mənim üçün çox xüsusidir. Baxmayaraq ki, dünya... Anamın mətbəxi. Yəni, baxmayaraq ki, dünya mətbəxində gözəl tanıyıram. Amma bizim mətbəx təbii ki, çox seçilir. Ona görə də harada olmayımsa çalışıram. Belə deyim, özümü sevindirim. Zarmən, bir zamanın bəyləri, cənabları, kişiləri, o cümlədən də siz yeməyə bir başqa yanaşırsınız. Elədir. Yemək aləmi, yemək süfrəsi, çörək, duz çörək, çörək kəsmək, masa arxasında əyləşmək. Çünki o kişilər elə siz də. Hər kişi ilə bir masa arxasında əyləşməzdiniz. Və hər kişi ilə çörək kəsməzdir. Çünki çörək kəsildisə, artıq o çörək kəsilən masanın ətrafında kimlər varsa, onların sözü bir-birinin boğazından keçməlidir. Nə olursa olsun, onlar bir-birinin sözünü yerə salmamalıdır. Bax, belə nüanslar vardır. Yeməklə bağlı olan, bax, həmin bu bizim bildiyimiz fikirlər var ki, onlar haqqında, ümumilikdə yemək sizin üçün nədir? Sizin aləminizdə yemək, yemək masası nə məna kəsb edir? Biri-birinə deyir ki, dostum, sən çox yeyirsən, birdən doyarsan xəbərin olmaz. Yəni, yeyir də, necə deyərlər, bu tamır itirib. O bir də ağırlıdır, deyir, bu çox gözəldir. Birdən doyarsan, eləyərsən xəbərin olmaz, çox yemə, qədərincə ye. Görür, yenə yeyir, deyir ki, insan deyir, yeməyi onun üçün yeyir ki, yaşamaq üçün. Sən yeyirsən, doymaq üçün. Yəni, hər məqamda müəyyən mənada bir orada... Müəyyən bir fasilə qoymalısan, yəni yeməkdə gözün qalmalıdır. Və yaxud deyirsən, o bir söz var, deyir ki, filan kəsən, mən ən çətin məqamda deyir, mən duz çörək kəsmişim, o çörəyi mən bastalaya bilmərəm. Yəni, bizdə həqiqi mənada yeməyə çox önəm verirlər. Ələl xüsus bizim bu bayramlarımızda, bizim bu dini bayramlarımızda nə qədər tamamlar, nə qədər o bizdə... Pişirilən o şirniyyatları ki var, şəkər bura, paxlava, dünyanın heç bir yerində. Azər hər dəfə bu gələndə buradan şəkər bura, paxlava apar özünə. Deyir, mətəl qalırlar ki, bu nə olan şeydir? Elə onun özü də bir təbliğatdır ya. Həqiqətən də Azərbaycan mətbəxinin təbliğatıdır o. O da bir mədəniyyət yoludur. Yeməyin qədrin bilməzsən, ağzını dadın bilməzsən. İnsan var ki, onu bilmir. Elə necə oldu, yeyir. Yəni, yemək Allahdan verilən bir şeydir. İnsan yaşayır yemək üçün. Yeməyi yemir ki, yəni doyum pis vəziyyətdə qalır. Zarim mənim, 60 yaş üstü bəylərin, cənabların çoxsundan eşitdiyim bir söz var. Siz gənclər, cavanlar yeməyin tərini bilmirsiniz. Elədir. Yeməyin təri nədir? Ağzının dadını bilmir, belə bir söz var, deyirlər. Deyir, ac adamı yola gətirmək biraz çətin olur. Elə musiqiçiləri də hansı bir məclisə, toyu dəvət edəndə onları birinci yemək masasına əyləşdirirlər, qəşən onları yeyirlər. Gələk onlar yeyib gələdə. Mənə bir şey deyirəm ki, evdən çıxıb toya gəlirsiniz də. Toyun axırında yemək olar. Amma gələ kimi yemək o musiqiçiləri də həmişə. Elə bax, onu soruşacaqdım ki, yəni yemək, səs, bax, bu sualı Azər məncə, çünki səslə oynamaq məsələlərini operada bu daha çox diqqət olunur buna və Azər daha gözəl bilər məncə. Elədir, elədir. Siz təbii ki, öz yerində. Yox, təbii ki, mən axamdan, orada staj başqadır. Biz elə yeməklər var ki,
onlar səsin tonunu aşağı salır. Birisi necədir? Ümumiyyətlə, insan qida qəbul edəndə onun həzmi üçün müəyyən enerji insan xərcləyir. Opera ifaçısına da ki, təbii ki, biraz başqa janr olduğuna görə, başqa bir üslubdur. Ona görə də orada enerji lazımdır. Təbii ki, yiyib gedəndə, mən məsəl üçün əgər bilirəmsə, məsəl üçün saat 6-da mənim çıxışım varsa, axşam saat 6-da mən artıq saat 2-də yiyirəm. O 4 saat ərzində ki, bütün o proseslər keçsin, o enerjini qəbul edəsə. Çünki insan fikirləşir, çoxları fikirləşirlər ki, məsəl üçün, ət yiyəndə yiyirsən, ona enerji gəlir. O enerji gəlir 4 saatdan sonra. Amma 4 saata qədər bədən onu hələ... Hələ onu həzm edir. Həzm etmək üçün çalışır. Bəli. Elə bax, sizin çıxışlardan birinə baxmaq istəyirik. Gəlin, bir görüntü var, ona baxaq. Zahir müəllim, maraqlıdır ki, Azərin uşaqlığından bu potensialı, bu istedadı onda hiss etmişdinizmi? Yoxsa sonradan siz onu yönləndirdiniz? Mən deyim də buna... Qarbo özü desin. Atam açığı əvvəl biləndə ki, mən də musiqi ilə məşğul olmaq istəyirdim. Biraz günah məndə idi, biraz çox gizlədirdim. Uşaqlıqdan, yəni mən gözümü açandan mənim. Birinci, bizim evimizdə həmişə musiqi səslənib, hər bir janr səslənib. Yəni, hər bir janr, yəni mən muğam, klasik musiqini deyirəm. Yəni, biləndə ki, mən musiqi ilə məşğul olmaq istəyirəm. Özü də buradadır, etirazını mənə bildirirdi. Amma doğrudan da bir gün çox belə təsadüf alındı ki, məni eşitdi, səsimi eşitdi və gözləmirdi. Gözləmirdi ki, belə bir səs məndən, yəni ki, çıxar. Ondan sonra elə bugünə kimi mənə hər zaman dəstəyini göstərib. Amma etiraz var idi əvvəldə. Olub, belə bir şey olub. Azərin istədi. Yəni, o ərəfədə bilirsiniz, deyəndə ki, mən oxuyuram. Mən hər zaman görürdüm bu evdə qulaq asır bütün musiqlərə. Deyirdim, uşaqdır. Amma hərdən də deyirdim, çox sağ ol ki, Azər, belə gözəl musiqlərə qulaq asırsam. Bayağı musiqlərdən uzaq idi əvvəlindən. Mən eşidib bunu qulaq asında, inan ki, mənim belə necə deyim, heyrətə gəldim ki, bu 17-18 yaşında bu uşaqda bu səs hardan. Və oxuduğum mahnını da qoydu və o da mükəmməl mahnıdır və olduqca məşhur bir mahnıdır. Onu necə oxudursam, mən getdim özümlə. Dedim, hə, Azər, səni saxlamaq olmaz. Ki, o dəqiqə hökum verdi ki, yaxşı mənada ki, bir illik İtalyan dili keçməlidir, yəni öyrək. Sonra getdi İtalyada, başladı fəaliyyətə. Osima şəhərində 2 il oxudu. Orada balaca şəhərdə buna balaca favorit edirdilər. Yəni, Azərin elə mükəmməl. Sonra gəldi La Scala-ya, mən dedim, artıq bəsdir, bəlkə kifayətlənəsən. İndi neyə bilərdi, gəlib bizdə operada işləyəcəkdi. Bundan yuxarısı yox idi da, yəni. Azərdəki qarşısına qoyduğu şey mütləq eləməlidir, bu həqiqə mənada, indinin özündə də. Çox beyni bunu, maşallah, elə bilgilən ki, kompüterdir. Hər şeyi 500 metrənin qabağı görür indidən bu.
500 metrə, 500 kilometri görür, bir il qabağı görür nə var, nə yox. Hamısı belə proqnozum verir o dəqiqə. Mənə deyəndə ki, mən La Scala'ya qəbul oldum, artıq Didamala gəldi, dedim, nədən sıra? La Scala girmək mümkün də öyle, 400 illik tarixi olan bir akademiyadır. 2500 min adam sənəd verib, 4 nəfər, 4-cü Azərbaycanlı keçib orada. Yəni, əlbəttə o, mən sevincini necə izah eləyə bilmirəm, özü necə sevinirdi. Yəni, o zəhmətini, gecə gündüz onun məşqləri. Bax, indi buradadır bu gün, neçə gündür, burada Hüseyin müəllim var. Onu da salam göndərir Hüseyin müəllimə də, müəllimi də onun. Mütləq gələn kimi oxuyub gəlib, məsələn, Moskvadan getdi Peterə, Peterdə də tamaşaları var olacaq. Yəni, oradan gələn kimi gedir müəllimini yanına məşq eləyir, o rəspifqanı eləməlidir, oxumalıdır. Bütün günü, yəni bu sənət bunu tələb eləyir. Maşallah Azərdəki o bəyanada hər zaman sizin qürurunuz olsun. Sizin üçün bax belə fərəhləndirici. Sizi hər zaman adınızı yüksək tutacaq. Necə ki indi deyirik ki Azər Zaruzayevin oğludur. Gün o gün olsun o pilləyə, o səviyyəyə gəlib çatsın ki Zahir müəllim, elə siz də görün, siz onsuz da hər zaman əl çatmaz bir sənətkarsınız. Amma sizi də xaricdə görəndə desinlər ki, Azərzadənin atasıdır. O da olsun, adı olsun Zahir, desinlər ki, o da oxusun, hə? O da oxusun, qoy o da oxusun. Bəli, var olun, çox sağ olun. Allah canınızı sağ eləsin, gəldiyiniz üçün təşəkkürlər. Sonda isə oxuyur Azərbaycanın və Dağıstanın xalq artisti Zahir Rızayev. Sinin sağlar elden